Dərimizdə meydana gələn sağlamlıq problemləri həm səhhətimizə, həm də sosial həyatımıza təsir edir. Qısa müddətdə müalicə edilmədikdə ciddi nəticələrə səbəb olan ekzema kimi xəstəliklərə qarşı təbii üsullardan kömək almaq olar. Bu barədə sağlam olun az saytında oxuya bilərsiniz. Saytda deyilir ki, dəri problemlərinə qarşı tətbiq olunan təbii üsullardan biri də məs rozmarindən istifadədir. Ekzema ağrılarının aradan qaldırmaq və şikayətlərindən xilas olmaq üçün istifadə edə biləcəyiniz bu lakin təsirli təbii üsul yalnız 2 maddədən ibarətdir. Ekzemadan xilas olmaq üçün rozmarin yağı və aloe vera lazım olacaq. Əvvəlcə 2 xörək qaşığı təbii aloe vera gelini 6 damcı rozmarin yağı ilə qarışdırmaq gərəkdi. Daha sonra qarışığı dəriyə yumşaq bir şəkildə massaj vasitəsilə yedirtmək də vacibdir. Bu üsulu hər istifadədə daha çox rahatlanma əldə etməklə bərabər ekzemadan da xilas olacaqsınız.